Qız xanım bugün Ağdam rayonundan, Ağdam elindən, Ağdam obasından bura dəvət alıb gəlibdir. Ay Səviz xanım, istərdim qısa olaraq danışasınız. Necə oldu bu sənəti seçdiniz? Necə oldu bu sənətə yəni addım atdınız? Onu haqqında məlumat verədiniz. Bir də ki, bizim 44 günlük vətən müharibəsində Səviz xanımızın oğlu da qazi olubdu. Qazimiz olubdu. Və Ofeliya xanımın qardaşı da qazı olubdu. Allah şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə can sağlığı versin. İstərdim Səviz xanım, sənətə necə oldu maraq yarandı sizdə? Qısa danışasınız bu haqda. Çox sağ olun. Mən musiqini, belə deyim də, çox az yaşımdan sevən bir uşaq olmuşam, belə deyək. Mənim ata tərəfim, ana tərəfimdən də aşıq olub. Amma belə üzdə tanımış ifaçı olmayıblar da belə. Səsli bizdə çox olanlar var. Nə bilim, sevdim bu sənəti, həqiqətən çox sevmişəm. Yəni, özüm də bilmək, orta məktəblərdə belə deyə bilin, ikinci sinifdən hətta səməni ifa etmişəm bu vaxtlar. Mənə qəşək səsi var, mənim rəhmətli atama, anama deyirdilər ki, bu xanım qızın gözəl səsi var da, bunu oxutmaq lazımdır, əl çəkmək lazımdır. Biz də belə deyək, kasıb bir ailə olmuşuq. Necə deyim, qaşqınçılıq həyatı da belə deyək, bizim devirlərdə bilənlər bilər, həm kəri yoldaşlarım, həm yaşlılarım bunu bilər. Çətinliklə olub, amma çox sevmişəm. Çox xoşbəxt insanam ki, bugün mənim dünyalar qədər sevənlərim var. Və çox xoşbəxt bir üz istəyirəm böyüklərdən, hər birinizdən. Çox xoşbəxt bir anayam ki, bugün mənim evladım. Bütün analar, bacıları üçün fərqi yoxdur. Azərbaycanın bütün qadınları, bütün oğlanları, kişilərin qeyrətin namusudur. Onlar üçün gedib vuruşub, yaralanıb, mən xoşbəxt bir anayam. Harada yaralandı, hansı döyüşlərdi? Qarabağ döyüşləri olub? Son bu olan döyüşdə üç gün, hansı ki... Hansı rayonların azad olunmasında? Fizuli. Fizulinin azad olunmasında, bəli. Allah qazımıza can sağlığı versin. Mən çox xoşbəxt, həyəcanlıyam çox da, yəni həqiqətən də çox çətin, çətinliklə oldu, şükürlər olsun. Yəni mənim haradasa efirə gəlməməyimin 90% səbəbi də mənim evladıma bir balaca belə vəziyyətlərdir. Artıq 5 ay, 4 aydır ki, onun çətin bir vəziyyətdən çıxdığı son bir həftənin içində oldu, şükür. Ailəbdə hər şey yaxşıdır. Allahın bu gününə şükür. Şəhidlərimizə Allah rəhmət eləsin. Mən onaların qarşısında baş əyirəm. Allah bütün balaları qorusun. Heç bir valideyni baladan imtihan etməsin. Allahdan bunu təsdiqləyirəm. Thank you.
Yeah.
geyip sallana. Değil mi? Ay kapıya ya bahraya. Kapıya bahram. Ay eller kapımı açma. Şeklinle bahram derim danışma. Dünya el dele dele, el dele dele, ya.